saygılar. Her vaxtınız xeyir olsun, gözəl gənclərimiz. Bugündən etibarən sizin yeni aparıcılarınız, mən Sevin, mən Sevinç. Çox maraqlı sujetlər. Bir saniyə, nə sujet, nə maraq, nə? Siz kimsiniz? Nə verin baş burada? Mağın yeni aparıcıları. Bir deyin, mən təqiqləndirim, makin yeni aparıcıları deyəndə, yəni biz makin aparıcılarıyıq, yəni siz biz yeni aparıcıları. Fəaliyyət siz... edirik. O vaxt aparırdınız, biz də indi hal-hazırdır. Ola bilməz. Yox, bu bir yuxudur deyəsən. Yuxu deyil, bax. Gördün? Oh my god. Siz səhv gəlmişsiniz. Yox, səhv gəlməmişsiniz, düz gəlmişsiniz. Səhv gəlmişsiniz. Onu siz gözləyin, biz sonra sizi alacaq. Getdi. Hələlik. Haş yerini bulmaq belə deyirlər. Salam, maqlar. Hər vaxtınız xeyir, gəncliyimiz. Bacılar, qardaşlar, oxşarlar, əkizlər və bütün gənclər ekran qarşısına. Maq efirdədir. Bugünkü mövzumuz əkizlərdir. Əslində, biz bugün çox böyük bir sirrin üstünə açırıq. Biz əslində, doğma bacıyıq. Amma biz də heç oxşamırıq. Biyolojik bacılarıq biz. Bəli. Əslində bizi çox oxşatmırlar. Məni onu yaponlara oxşadılar, məni də Braziliya qızlarına. Əslində bizim oxşar cəhətlərimiz demək olar ki, yoxdur, amma bir dənəsi var. İkimiz də Jessica ilə danışırıq. Bəli, ən çox da bizdə bunu irad tutdular, ən çox da xəyalədə. İstəyirsiniz ki, siz biz belə robot kimi daim danışaq. Bəli, siz istəyirsiniz ki, mən belə danışım. Bəli, əziz maqlar, biz hər birimiz zövqlü geyməyi çox sevirik. Xüsusən də biz məndə alınmır. Üzr istəyirəm, məndə alınmır. Yəni bu bizim təbii halımızdır. Bəli, yox desəm məndə heç belə alınmayacaq. Alınmır. Amma ki, tutu yaxşı ki, heç biz əkiz olmamışıq. Çünki əkiz olsaydı bəlkə də biz də eyni geyindirəcəkdilər. Amma o demək deyil ki, əkizlər də hamısı eyni geyinir. Elə Magna ailənin sujetinin qəhrəmanları da biri ətək, biri şalvar geyməyi sevir. Gəlin Magna ailənin sujetinə baxaq, sonra hansı fərqlilərin olduğunu araşdıraq. Baxaq. Salam. Salam. Ən çox hansı geyimləri sevirsiniz? Şalvarları. Deyəsən fikrini dəyişdin? Yox, fikrimi dəyişməmişim. Sadəcə əkiz deyə bizi səhv salırsınız. Əkiz bacılar Sevil və Sevinç ətək və don geyinməyi çox sevirlər. Daha çox rəngli ətəklərə üstünlüyü verirlər. Əslində vaxt var idi, hamı uzun donlarda olurdu bizdə Azərbaycanda, amma artıq 21-ci əsrdir deyəm, indi hamı müxtəlif giyinir. Kim şortikdədir, kim uzun dondadır, indi sərbəst giyimdir bizdə. Yəni ki, o yaxşıdır əslində, mən ona müsbət baxıram. Həmişə dəbdə olan ətək və donlar bu ildə dəbdədir. Belə ki, daha çox asimetrik ətəklərə üstünlük verilir. Həmçinin uzun və qısa ətəklər də dəbdədir. Modeler Gülnarə Xəlilova da bizə ilə bu barədə danışdı. Ətəklər həm çox uzun ətəklər bu mövsüm, bu 2012-ci ildə aktual oldu. Həm midi uzunluq olan uzunluq var ki, bu da iş xanımlarının çox zaman istifadə etdiyi düz kəsim, karandaş formalı deyirik biz buna kəsimdə olan. Bax, bu midi uzunluqda həm üst kəsimlər çox maraqlı görsənir, həm də qeyri-adi kəsimlər yenə də gözəl görsənir və dizin üzərində deyə bilmərik ki, qısa ətəklər də dəbdə deyil, onlar da bilirik ki, aktualdır, onlardan da çox istifadə olunur. Çox böyük və müəmmalı tarixə malik olan ətəklər qədim dövrlərdə həm kişilər, həm də qadınların gündəlik həyatının ayrılmaz geyim parçası olub. Belə ki, ətək və donlar sonradan yalnız qadınlar tərəfindən geyinilməyə başlayıb. Bugün böyük mübahisələr yaradan qısa ətəklər elə mübahisəli şəkildə də yaranıb. Bununla bağlı 40 ildir ki, İngiltərə modelyeri Mary Quant və fransız modelyeri André Crouch arasında böyük qalmaqal yaşanır. Onların arasında min ətəyin kimin icad etdiyinə dair qızıl mübahisə hələ də səngiməyib. Bacılar uzun ətəkləri daha çox sevirlər. Qısa ətəklərdən isə gec-gec istifadə edirlər. Çünki uzun ətəklər onlar üçün daha rahatdır. Elə vaxt olur qara qiyinəcə, elə vaxt o qəhvamız çox yüksəkdirsə, onda rəngli bir şey qiyməyə üstün veririk. Dələrə daha çox üstünlük veririk. Üzümüz qısanı o qədər də sevmədiyimiz üçün daha çox uzun paltarlara üstünlük veririk. Düzdür, bizdə həmişə deyirlər sizin bədən quruşuğunuz elədir ki, sizə yəni ki, bədən quruşuğu icazə verirsə qiymək olar. Sadəcə bizim bir xasiyyətimiz var, mən qısadır, açıqdır, elə şeyləri çox sevmirik deyə üstünlük veririk daha çox uzun paltarlara, qapalı bir şeylər olsun. Hər bir xanıma ətəklər gözəl yaraşır. Ətəkləri alarkən çalışın ki, zövqünüzə və tərzinizə uyğun olanı seçin.
deyirəm Nailənin də yaman aldatdıları. Amma hərdən əkiz övladları olan valideynlər belə öz övladlarını çox çətinliklə ayıra bilirlər. Mənə də o maraqlı gəlir ki, necə olur ki, ayıra bilmirlər və ya ki, necə ayrılırlar. Bu Nailənin süjetinin qəhrəmanları bugün bizim qonağımız olacaq. Amma gəlin ilk qonağımızı dəvət edək. O bizə əkiz uşaqların necə doğulması haqqında məlumat verəcək. Bəli, elə ilk qonağımızı qarşılayaq. Ginekoloq Rəşad Sultan. Buyurun. Buyurun. Sualım belədir ki, necə olur ki, əkiz övladları olur? Hamının bildiyi kimi, iki mexanizma ilə olur əkizlər. Bir yumurta əkizləri var, bir də müxtəlif yumurta əkizləri var. Bunların hər biri ayrı-ayrı mexanizmlarla əmələ gəlir. Həmin o bir yumurta əkizlərində, yəni heç oxşarlıq, amma hər şey oxşur da bunlarda. Heç elə bir fərq yoxdur ki, onları ayırmaq üçün. Genetik olaraq eynidirlər, amma xarici görkəmlə ayırmaq olar. Əgər söhbət hansısa bir genetik analizdən, molekulyar analizdən gedirsə, əlbəttə ki, onlar eyni olacaq. Valideynlər, yəni əkiz övladları necə qarşılarlar, necə reaksiya verirlər ki, eşitəndəki onların əkiz övladı olacaq? Hətta 300-lər, 900-lər belə mən eşitmişəm, Hindistanda belə bir faktor ortaya çıxmışdı. Son zamanlarda çox döllü hamiləliklərin, əkizlərin artmasının səbəbi köməkçi çoxalma texnikalarına istifadə etməyimizdir. Yəni, bədəndən kənar mayalanma, aşılama və s. Bunu xanımlar bu tip vasitələrdən istifadə etdiyimizdə gözləndiklərinə görə reaksiyası çox da fərqli olmur belə bir şey gözlədiklərinə görə. Daha güclü reaksiya ilə biz spontan əkizlərdə, yəni xüsusi bir tədbir görmədən əkiz qalan hamilələrdə görürük, daha belə təlatümlü reaksiya görürük. Əlbəttə ki, sevinirlər yoxsa... Bir qadına əkiz olduğunu dediyin zaman ilk reaksiyası özü də, ailəsi də ancaq sevinç, təəccüb və sevincdən belə hönkür-hönkür ağlayanlarda görmüşüm. Bilirik ki, məsləhətiniz həm əkiz olan magilara, həm də onların valideynlərinə çox kömək olacaq. Təşəkkür edirik, çox sağ olun. Sağ olun. Əkizlərin necə yaranmasını bildi, amma mənə daha çox onların psixologiyası maraqlıdır. Maq Nailə bizim üçün daha bir süjet hazırlayıb əkizlərlə bağlı. Hətta bizim maqlarımız deyir ki, Nailə ac qarına 5 süjet çəkir. Hətta bir deyim də var ki, onun haqqında samanaqdan süjet yeridən. Belə də ki, niyə paxıllıq eləyiz ki, işləyir də. Yəni ki, siz də işləyin və sizin də verişdə süjetləriniz keçir. Əslində bu bizə də aiddir. Düzdür, sən yenə olsa biraz süjetlərin var. Mən nəsə daha süjet çək deməkdən yoruldum. Onda gəl samanaqdan süjet yeridənin süjetinə baxaq. Sonra müzakirə edək. Baxaq. Haqqında danışmaq həmişə maraqlıdır. Fizioloji olaraq əkizlərin dünyaya gəlməsi daha çox irsiyyətlə bağlıdır. Belə ki, əgər nəsildə əkiz olubsa, əkiz uşaqların doğulması ehtimalı daha çoxdur. Onları böyütmək valideynlərdən daha məsuliyyət və diqqət tələb edir. Amerikalı alimlər qeyd edib ki, əkiz uşaq anaları daha az xəstələnir və uzun ömürlü olurlar. Dünyada əkiz olan məşhurlar çoxdur. Bunlardan biri məşhur aktrisalar Mary Kate və Ashley Olsen bacılardır. Onlar bir çox filmlərdə rol alıblar. Bundan başqa ifaçılar John və Edward qardaşları da əkizdilər. Qeyd edək ki, qardaşlar 2012-ci ildə ölkəmizdə keçirilən Avroviziya yarışmasında 8-ci yerə layiq görülüblər. Ötən ilin statistikasına görə ölkəmizdə yeni doğulan körpələrin sayı 176.072-dir. Bunlarda 1506-sı əkiz, 33-ü üçən olub. Əkiz uşaqların sayı son 5 ildə artıb. Doğulan əkiz uşaqlar arasında oğlanlar daha çox süni təşkil edir. Çox zaman əkiz uşaqlar eyni vaxtda eyni istilər keçirirlər. Bir-birinə oxşar olan bu əkizləri fərqləndirmək belə çətin olur. Zahirən bir-birinə bənzəməyən, amma xasiyyətcə oxşar olan əkizlər də çoxdur. Alimlərin fikrincə, nadir hallarda əkizlərin həm zahiri, həm də daxili aləmləri oxşar olur.
Əziz maqlar, məlumunuz olsun ki, dünyada ən çox əkizlər Nigeriyada dünyaya gəlir. Hətta Xuan əyalətinin başçı kəndi belə əkizlər kəndi kimi tanınır. Çox maraqlı fakt dedin, amma onu da unutmayaq ki, hər birimizin oxşarları var. Nailə bizə məşhur əkizlərlə bağlı məlumat verdi. Onların arasında oxşanlara, hətta oxşamayanlara da rast gəlmək olur. Xeyli çox vaxt deyirlər ki, əkizlər bir-birinin başına gələn hadisələri hiss eləyə bilirlər. Bəli, ola bilər. Gəl elə bunu dəqiqləşdirmək üçün psixoloq qonağımızı dəvət eləyək. Qonağımız psixoloq Kənan. Buyur, Kənan. Əkizlər necə olur ki, bir-birlərinin başına gələn hadisələri hiss eləyə bilirlər? Belə real faktlar əslində qalsa çox azdır. Amma əkizlərin çox maraqlıdır ki, uyğunluqları çoxdur. Misal üçün, xarici görünüşdən bu müşahidə olunur. Eyni yaşda eyni xəstəliklərə düçar olmaqları konkret hallardır. Eyni insanları bəyənmək, yəni zövq baxımından, xarici görünüşündənmi, rənglərdənmi sevinmək, eyni rəngləri sevmək var. Hətta belə bir faktlar aşkar olunur ki, iki müxtəlif şəhərlərdə yaşayan gənc insan eyni yaşda evlənmək qərarını veriblər, eyni adlı xanımlarla ailə qurublar. Hətta itlərin adı da eyni olur. Elə bir adlar da ola bilər, olsun. Çox maraqlı hadisələr olur. Amma bunların çoxu, belə deyək, insanlar arasında təsdiq olunmur. Filmlərdə görürük ki, filan həkizin başından nəzə gəlir. Bu filmlər bizim psixologiyamızı təsir edirlər. Filmlərdə mistifikasiya eləməyə xoşlayırlar ki, diqqətlə izləsinlər, insanlar haradasa bağlansınlar. Bəs əkizlərin xarakteri nə dərəcədə bir-birinə oxşur? Psixologiyada belə iki dənə anlayış var. Bir var temperament, yəni ki, insanın reaksiyaları. Reaksiyaların sürətləri, xolerik, melanxolik, sangvinik. Bir də var xasiyyətləri. Xasiyyət temperamentin üzərində qurulmuş dünya görüşüdür demək olar ki. Bir insan həddindən çox emosionaldır, digərlər isə o qədər də emosional deyil. Bu temperamentə daha yaxındır. Temperamentlər əkizlərdə çox vaxtı, əsasən də belə deyək, eyni cinsdə olanda, hamısı xarici cizgiləri genetik cəhətdən çox yaxın olan əkizlərdə. Demək olar ki, temperamentlər də yaxındır. O ki, qaldı xasiyyətlərinə, yəni də xasiyyətləri həyatda olan heç olmasa bir dənə hadisələr fərqlənirsə, xasiyyətlərində fərq müşahidə olunur. Ola bilər ki, əkizlər arasında rəqabət yaransın və valideynlər sadəcə tərbiyə vasitəsi ilə birini haradasa daha çox sığal söz verirsinlər, obrusuna biraz az söz verirsinlər. Yaxud hansısa bir geyimdə fərqlər yaratsınlar, avtomatik olaraq onların xasiyyətləri dəyişilir. Bizə belə sual yaranır ki, onlar valideynlər neynəsinlər? Demək olar ki, bütün əkizlərin valideynləri eyni geyindirsinlər. Qətiyyən elə deyil. Sözsüz ki, bu individuallığı itirir. Yəni, şəxsiyyət kimi formalaşmağa imkan vermir. Tərsinə, əkizləri fərqli geyindirmək lazımdır. Biz də bacıyıq, amma bizim resikadan başqa heç bir oxşarlığımız yox. Hətta saçlarımız da fərqlidir, o dərəcə. Amma bəziləri bizi görənlər deyirlər ki, elə bil siz əkizsiniz. Amma bəziləri ki, heç oxşamırsınız. Aha, mən o əkiz, bizə əkiz deyənlər mən heç başa düşmürəm ki, yəni bizim aramızda nə kimi oxşarlıq ola bilər, yəni mən çox... Onlar sizə kompliment eləmək istəyirəm, ona görə də. Yəqin ki, mən bilirsiniz bir dənə maraqlıdır, o 300-lər, 400-lər var, onların psixologiyası nə yerdə olur? Çünki özlərindən 2-3 dənə təsəvvürün eyni var. Onların arasında ola bilər ki, hansısa genetik dəyişiklər olsun və ona görə fərqlər olsun. Yəni, xarici görünüşündə ola bilər ki, birinin çəkisi biraz artıqdır, birinin ola bilər ki, aktivliyi biraz artıq olsun ilkin yaş mühitlərində. Amma yaş ötdükcə onların oxşarlığı biraz daha çox oxşarmağa başlayırlar. Geyimləri dəyişsə də, çəkiləri dəyişilə bilər. Misal üçün, insan çəkisi tez dəyişilə bilər. Bir çox insanlar deyir ki, mənim kompleksiyam belədir, misal üçün, mən köklüyəm, meyilliyəm və s. Bu cəfəngiyyət dəsinə qalsa, xanımlar sadəcə tənbəlliyini bu cür izah edirlər kompleksiyaya. Amma əkizlərdə bu çəkidə fərq ola bilər olsun, cizgilərdə, məsəl üçün, sümüklərin quruluşunda, səs tembrində oxşarlıq daha çox olur. Mənə eyni zamanda valideynlərin də psixologiyası maraqlıdır. Yəni, eyni zamanda 2-3 övladın eyni, hətta oxşar övladların olması, onlara bəs necə təsir göstərir? Valideynlər arasında əslində qalsa bir neçə növbəzində toxuna bilərdik. İnsanların özündən asılıdır. O, heç əkizlərlə bağlı yanaşma tərzi deyil. Əgər insanlar bir az sivil insanlardırsa, belə deyək, demokratik düşüncəli insanlardırsa, başa düşürlər ki, övladlar onların övladları deyil, hərisi bir ayrıcı bir şəxsiyyətdir. Və ayrıcı bir şəxsiyyət yaratmaq üçün onlara diqqət yetirirlər. Avropada, misal üçün, əkizlərlə işləmə prinsipində buna çox üstünlük verirlər. Hər birisinə ayrı-ayrı diqqət yetirirlər, hər birisinin ayrı dostları olsun, ayrı əhatəsi olsun, ayrı oyuncaqları olsun, zövqləri fərqli formalaşsın, hərəsi bir şəxsiyyət olsun. Digər Asiya ölkələrində, hətta həmçin bizdə də niyəsə buna çox az diqqət yetirirlər. Misal üçün, əgər uşaq bağçasına veriblərsə uşaqları,
Türkiyədə məsəl üçün valideynlər görür ki, uşaqlar mehribandır. İkisi bir yerdə həmişə iki məsəl üçün bacısı mehriban danışırlar, deyirlər, gülürlər. Valideynləri narahat edən bir səbəbi yoxdur, amma uşaq bağçasının psixoloqları dərhal valideynləri çağırır və xəbərdarlıq edir. Deyir, sizin uşaqlar, sizin əkizlər çox mehribandır. İctimai deyillər. Yəni sosial belli deyillər. O deməkdir ki, ictimaiyyətdə insanlarla ünsiyyət qurmağa çalışmırlar. Yalnız öz aralarında ünsiyyət qururlar. Bu yaxşıdır yoxsa pisdir? Çox pis təsirinə qalsa. Təsəvvür edin ki, dalaşmalıdırlar arada, yəni bir-birlərini. Bəs qısqanclıq nə dərəcədə olur ki, onların aralarında? Bir-birini qısqanmaq. Qısqanclıq ayrı cinsli uşaqlar arasında daha çox müşahidə olunur. Kompleks Kain deyirlər. Bu Kain və Abel qardaşları onlar bir-birinə nə qədərsə qısqanırdılarsa, ona görə kompleksin adı da bu cür qalıbdı. Üstəlik yaş fərqi olanda daha gözə çarpır. İkizlər arasında bu çox sağ olun. Amma var, qısqanclıq hissi ümumiyyətlə yaşda kiçik olan övladları belə deyək, motiva edir ki, onlar biraz daha məqsədə yönlü olsunlar, biraz ürəkli olsunlar. Qısqanclıq böyük yaşda böyük olan uşaqdan daha çox müşahidə olunur. Ona görə ki, anadan olanda birinci bütün diqqət ona yönəlirdi, amma ikinci olan anadan olsa... Mən açıqlama gətirmiyorsam bu qısqancılıq söhbətində, çünki siz yaşda böyüsünüz, aydın məsələ. Məndə sevgi qısqancılığı var ki, yəni sevgisini, insan valideynlərin sevgisini bölüşmək istəmir. Təsəvvür edin ki, 2-3 yaşında, hətta 5 yaşına qədər uşaqlarda nəzərə alsaq ki, digər övlada qarşı qısqanclıq elə aqressiya gəlib keçə bilər ki, o yaşda kiçik olan övladı öldürmək belə istəyə bilər. Yox, mən səni çox öldürmək. Bəs onun qarşısını necə olmaq olar? Mən əslində müşahidə eləmişəm ki, böyük övlad balaca övladı vurur, yəni vurur, ona görə ki, ondan qısqanır və kiməsə cəza verməyin pis olduğunu hələ dərk eləmir, 5 yaşından sonra başlayır dərk eləmir. Hətta yaşda biraz böyük olan uşaqlar İkizlərdə çox az müşahidə olunan məqamlardan biridir. Bəzən deyirlər ki, valideynlərə məsləhət görürlər. Öldür, at onu, öldür. Çox da pis. Özləri dərk eləməsələrdə. Bu qısqanclığın əlamətləridir. Yetkin yaşda bunlar demək olar ki, haradasa şuur altıya gedir. Bəli. Çox sağ olun. Bilmədiyiniz şeylərə bizə izah elədiyinizə görə, gəldiyinizə görə. Ginekoloq və psixoloqumuzun əkizlərlə bağlı olan çox maraqlı fikirlərini öyrəndik, indi isə qaldı özləri. Özlərindən də öyrənəcəyik, amma Makistarın dəb və imic rubrikasından sonra. Gələn ona baxaq. Rubrikaya baxaq, sonra isə öyrənək. Aranızda ən qəşək mənəm. Nə olsun, ən rahat da mənəm. Bu, çəkilir deyə həm rahatam, həm də sağlam. Yaxşı, gəlin mübahisə etməyək. Soruşaq görə bəs bizi geyinənlər nə fikirləşir? Mənim üçün ən rahat ayaqqabılar Vietnamkadır, ərəbqalardır. Amma ən çox sevdiyim ayaqqabılar kablok ayaqqabılardır. Gündəlik həyata daha çox düz ayaqqabılar, amma belə daha çox kablok ayaqqabılar rahatdır. Mənim üçün kablok. Niyə? Çünki düz ayaqqabıda yeriyəmirəm, ayağım burxulur. Qablıqda mən rahat hiss edirəm özümü. Mən yəni baletka deyilən ayaqqabıda istifadə edirəm. Bu da rahat, indi sandalet, belə. Rahat praktik olsun kifayət edirəm. Amma özəl günlərdə daha gözəl ayaqqabılar istəyirəm. Sorğudan da aydın oldu ki, əksəriyyət üçün rahat ayaqqabı altı düz olanlardır. Bəs görəsən, ilk ayaqqabı harada və necə yaranıb? İlk ayaqqabılar qədim şərqdə ayaqların istidən qorunması üçün səndəl formasında yaranıb. Lakin bu ayaqqabılar qumda çətinlik yaratdığından hündürdaban ayaqqabılar düzəldilib. Günümüzdə ayaqqabılar yalnız ayağımızı qorumaq və yerdən kəsmək üçün deyil, eyni zamanda geyimimizə yaraşıq vermək üçün də istifadə olunur. Əksər qadınların üstünlük verdiyi hündürdaban ayaqqabılar isə gözəllik üçün nəzərdə tutulur. Lakin gözəlliyimizə diqqət yetirdiyimiz qədər də sağlamlığımıza və rahatlığımıza da diqqət yetirməliyik. Hündürdaban ayaqqabılar ayağa daha ağır yük düşdüyü üçün dırnaq problemləri, barmaqlarda narahatlıqlar, burxulma, zədələnmə kimi problemlərə səbəb olur. Gənclikdə giyirlər, hamısı istəyir şpilka da giyinməyə, hündürdaban giyinməyə. İntası, gənə deyirəm, o yorur adamı. O cavan ola-ola onu hiss eləmir, amma vaxtı ilə o özünü göstərəcək. İdman ayaqqabılar da düşündüyümüz qədər sağlamlığa qulluq etmir. Bu tip ayaqqabılar havalandırılmadıqda və təmizliyə riayət edilmədikdə göbələr kimi dəri xəstəliklərinə səbəb olur. Çoxu fikir vermir. İntihası orta statistiklə götürəndə 60%-ə insanlar o birinci, ikinci, ümumiyyətlə, hansısa dərəcədə əziyyət çəkirlər.
Hazırda üstünlük verilən balet ayaqqabları da əksəriyyət tərəfindən rahat sayılsa da, onlardan da çox istifadə yastı pəncəlik kimi bir çox xəstəliklərə gətirib çıxarır. Maqlar, indi sizə desəm ki, əsas sağlamlıqdır, birinci onu düşünün, yalan demiş olaraq. Axı, özüm də buna riayət eləmirəm. Amma əminəm ki, sujetim sizə olduqca maraqlı gəldi. Mən də idman ayaqqablarını, yəni kedləri çox sevirəm. Su belə fikirləşəm ki, sən də rahat ayaqqablar sevirəm. Elə bil, bilmirsən də bir evdə yaşamırıq ki. Əlbəttə, hindirdaman ayaqqablarda narahat oluram. Onun görə mən də alçaqdam olan su verirəm. Sarı əndi gördünüz də bir ayağında ked, bir ayağında da... Çox maralı. Hindirdaman ayaqqabı. Bir gün gəl, biz də elə əfrə çıxalım. Təsəvvür edirsən də belə. Amma bizim qonaqlarımız bizi gözləyir. Gəl onları dəvət edir, həm də ifaçıdırlar. Buyurun, qızlar. Mən də bayaqdan baxıram Naylan sujetinə, deyirəm qızlar mənə tanış gəlir, demək siz idiniz bizlə zarafat eləyən, yəni... Aradan bir o var. Yenə də xoş gəlmişsiniz. Biz götürmək maygını istəyəcəksiniz. Elə bayaqları fikir verdim, deyir, mən yuxu görürəm. Bəli, bu bizə çox kabus gəlir, yuxu yox, kabus sayılır. Mən belə bir sual vermək istəyirəm sizə ki, sizi qıcıqlandırmır bir yüzə oxşamaq. Yəni, mən hətta bilmirəm hansınıza baxım. Mənə baxın, mən sizə cavabını verəcəyim. Əslində qıcıqlandırmır. Çünki deyərdim ki, hətta bu Allahın bir payıdır. Bizim hər yerdə uğurumuz eləməz əkiz olduğumuz üçün gətirir, hər bir yerdə. Hara gediriksə, bizim üçün işıq yanır, əkizlər gəlir. Çoxları, yəni əsasən də qızlar, istəyirlər ki, giyindiyi geyimlər eksklüziv olsun. Amma siz nə giyinsiniz də demək olar ki, fərqlənmir. Bizdə onsuz da eksklüzivdir, çünki hamısını mamamız hazırlayır. Amma eyni giyməyimizdə o, eyni giyməyimiz o demək deyil ki, o eksklüziv deyil. Deyil. Əla, cavabı aldım. Sizin bağlılığınız var, yəni bir-birinizi hiss edə bilirsiniz. Var. Əslində, bağlı psixoloq da qeyd elədi. Əslində, razı deyiləm psixoloq. Mən ona görə hissədim, mən sizin özünüzü soruşum. Psixoloq dedi ki, o illüziyadır yalnız, o illüziya deyil. Çünki hiss etmə var. Mən deyim ki, mən mükafat almağa bir dəfə gedmişdim Moskvaya. Bacı evdə qaldı dərslərimizə görə. 3 gün ayrı qalmışıq. 3 gün ərzində inanın ki, mənim qızdırmam düşmədi 3 gün ərzində. İnan ki, evə gələndən sonra elə bir keçmə xəstə deyildim. Çox özümü rahat hiss edirəm. Yəni bir-birinizə ayrı qalanda özünüzü yaxşı hiss eləmirsiniz. Yaxşı hiss eləmirəm. Yaxşı hiss eləmirəm. Əslində mən çox istəməkdən irəli gəlir, yoxsa təkcə əkiz olmağınızla bağlı. Əkiz idiyə onun üçün sevgi daha da güclüdür bizdə. Amma ona baxmaraq, bacılığı da qoyaq bir qırağa. Mən psixologun çox bir sözlərindən razı deyildim burada. Sən də ilk yana mənim gedəndən sonra dalacaq. Biz nə deyək? Yox, yəqin keyfini izləyəcək. Mən ən çox bilirsiniz, hiss edirəm ki, sizin saç düzümləriniz və makyajlarınız da eyni olmağa çalışır. Çünki məncə stilistiniz çətini çəkir. Əslində, çətini çox çəkirlər. Oxşatmaq üçün. Düzdür. Özü də saç düzümüdür, makyajdır. Elə bir şeydir ki, elə bir ki, sən onu çəkirsən, rəsm əsəridir. Hər bir dəfə də o fərqli-fərqli alınır. Onun üçün də biz hər dəfə çalışırıq bir insandan işləyək. Yəni ki, öz stilistimiz, vizajistimiz var deyə başqalarına müraciət etmirik. Çünki əkizi eyni qabiliyyətdə eləməlidirlər hər bir şey. Siz sən nəyə çıxanda da eyni adlarda, yoxsa qrup kimi çıxırsın, məsələn, problem əkizlər? Yox. Bəs dostlarınız, tanışlarınız siz necə ayırır? İnansız, bizim papamız bugünə kimi bizi ayırt eləyə bilir. Bugünə kimi özü də hər dəfə deyir, qızım, ikimiz də gəlirik, görək hansımıza nə deyəcək, görək elə... Siz Emilyama ilə gəzində, amma iş orasına ki, adınızın baş rəhləri deyinir. İkimizə də Seva deyilər, çünki Sevinç Sevil, ikimiz də Seva. Seva deyəndə ikimiz də çönüb baxırıq. Fərqli niyə adı qoymuyorlar ki? Çünki maraqlı da, yaraşmır bəyəm, Sevinç Sevinç. Bəs necə ayrılar, yəni sizin xüsusi bədəninizdə bir xal və yaxud nəsə bir cizgi var ki? O olur, o təbii ki, yəni ki, xaldır, amma onu hər dəfə gəlib heç kəs axtarıb tapmıraq, yəni ki, görüm bunu xalı harcımı. Yəni, əvdəkdə hamısı anam bilir də, yəni sən kimsə. Mama ayrı edilir, amma papam yox. Deməli, analarda o his var ki, övlaqlarını ayıra bilir. Amma aradan bir mamada da olur o səhv, mama da aradan bir. Sevil, deyirəm, mən Sevil deyirəm, Sevincə, aaa, labur oldu. İndi mən sizin çox xüsusi bir... Xəyali həmşəkimin yazılığına sal verim. Mən sizin çox xüsusi bir sir soruşmaq istəyirəm. Qorxmayın, öz aramızda qalacaq. İmtihanlarda falan. Keçmişsiniz. Olur, olur, çox olur. Necə olur bu? Bir-birimizin yerini imtihan vermişdik. Yəni ki, biz özümüzə rəssamıq deyək.
Onun üçün rəssamlığı daha çox mən bacarıram. Onun üçün bunda əl qabiliyyətini mən vermişəm. Bu isə mənim yerimə başqa imtahanları verib. Çünki mən oxumağı çox da sevirəm. Bu da nəzərinizə çatdıram. İndi onlar eşitsə ki, biz imtahanı bir-birimizin adına verir. Bütün müəllimlər şəxsən bir-birizdən gələcəm. Plasın, plasın gələcəm. Bəs özünüz istəyərdirsiniz əkiz övladlarınız olsun? Mən istəyirəm. Arzum deyil ki, əkiz qızım olsun. İnşallah Allah göydən baxır, yəqin ki, verəcək. Təbii ki. Siz həm də ifaçısınız, gözəl səsiniz var. Hətta mən biləm, hiss eləyirəm ki, sizin ifanızı, səsiniz biraz fərqlidir. Sən kişi səsi çıxarsın. Əslində yox, çalışırıq fərqliliyi göstərək, çünki bizdə duetdir. Mahnıda da səsin fərqliliyi hiss olunmalıdır. Amma bizdə ifadə eynidir deyə biz onu hər dəfə studiyada çalışırıq, fərqli-fərqli səslər olsun. İndi yeni mahnımızda eşitəcəksiniz. Yeni mahnı da elə bir mahnıdır ki, əslində bizim özümüzə aiddir. Bu mənə ağıl verir mahnıda, amma mən elə... Deyirəm, yoxa yox, sevir məni. O ifanı mütləq səndən eşitəcək, amma biz indi sağ olacaqdır. Efir vaxtımız sona çatır. Səndən deyəndə ki, sizdən. Bəli, inşallah o fərqli ifanı mütləq eşitəcək az sonra. Bizim isə efir vaxtımız sona çatır. Bizə mütləq maraqlı ideyalarınızı və təkliflərinizi göndərin ki, və maraqlı olan mövzuları göndərin ki, Maqdalara müzakirə edin. İradlarınızı mütləq gözləyirik və bizim Facebook və Twitter səhifəmizdə mütləq bizə yazın ki, biz onları burada səsləndirək. Və YouTube kanalımızdan izləyə bilmədiyiniz verilişlərimizi izləyə bilərsiniz. Bugünlük